Sen ya da YouTube'dan başka işin gücün var? Var. Ne? Sen cümle sındırmak. Varamız koy gedirik. İsterim it et. Sağ ne gün de sağlasan. Ne oldu mən günmə? Make-up artistim. Üstümdə işlər görürəm. Cəmaatı tanıdıram. İzləyicilər mənə belə sevir. Fisio da səni bəyənməməyə mənim vecimə də deyil. Sən kim bəyənirsən canım? Məni 92 min Instagramda, 40 min TikTokda insan bəyənir. Sən nə danışırsın? Bir dənə söz deyim, məsələn, mən bizə nə maraqlı? Kalbasa var ya teması. Kalbasa. Bu niyə belə eləyirsən ki? Kalbasa ilə mənim aramda ümumiyyətlə böyük bir bağ var. Yəni, kalbasa ilə mənim aramda olan əlaqə heç kimin arasında ola bilməz. Başa düşürsən, yəni izləyicilərim də o qədər bilir ki, bizi bir-birimizi necə sevirik, kalbasa ilə necə bağlıyam mən. Ona görə həmişə deyirlər, Azur kalbasalı videolar çək, kalbasa görə yazır. Yəni, izləyicilərim kalbasını ağzıma soxsa, yaxşı. Kalbasanı ağzıma soxurlar da, hara soxur? Mən sənə açıq heç video çəkməzdim. Yenə deyirəm. Prosta tema arasındadır ki, bu video çəkmişdim Eşqin Dəryayla. Hamı kommentdə yazıb ki, Azurla çək. İzləyicilər də nə istədi, mən onu çəkirəm. Yoxsa belə pis vası sən nə edəm mənim ümumiyyətlə? Sən başqa konkret yaşayışı bitiribsən ya, belə baxıram. Ümumiyyətlə bil sən necədir? Xalqım məni sevir, ona görə hər yerdə məni görmək istəyirlər. Özümə nə vaxtdan hörmət eləyəsən sən? Ya elə bir şey olacaq yoxsa? Ümumiyyətlə, belə deyim də, özümə hörmət eləməyin tarixi çox belə əvvələ dayanır. Mən ümumiyyətlə doğuşdan özünə hörmət eləyən biri kimi doğulmuşam. Ondan sonra gördüm, xalq məni sevir, xalq mənə hörmət edir, mənim özümə olan hörmətim daha da artır. Xalq sən nəyi sevir, sən də girirlər canlıma söylürlər. Azura! Canlıma söylürlər, zaten girirlər, dana zaten girirlər ki, bizə nə girirlər? Girirlər ki, deyər ki, pipi baş. Ya, buna hərəkət edirsən. Yox, əzim, yəni xalqım mənə sevir, istər TikTokda olsun, istər... Özüm ölüm, sən heç kimi sevib eləmir, Allahım da olsun. Hə. Bilirsən, bu nədir? Full enerji, için enerji gələn, full qəşəyə enerji. Yox, yox, yox. Full iç kişol. Zərfas deyirəm, va? İç bunu kişol asın. Onun baxalı enerji içdirək. Dostlar, videomu bir dənə bir dəqiqəlik dayandırıram. Sizə xahiş edirəm ki, dostlar, əgər bu videomu bəyənirsinizsə, like eləyin və kanalımıza abunə olmağı unutmayın. Bir də ki, butonunda kanallar olacaq, onlar da abunə olsa çox sevinərəm. Həqiqətən də mən belə konsept çəkmərəm ümumiyyətlə. Prost sizin xətrinizə yəni çəkirəm. Çünki çox adam demiş ki, Azurla video gəlsin. Yəni, boyun yoxun. Bu story zatda camadı paylaşsa, nə isən? Bəli. Niyə eləyirsən ki? Mən deməli belə. Belə deyim də sənə. Əvvəlcədən demişəm ki, söymə, söyməyim. Deməli ki, kimsə mənə söyürsə, mən də onu, mənim storyumu yüzünəcəm, baxış gəlir. Mən də söyürəm onları, bütün xalqıma reklam edirəm. Şərəf lövbəsidir. Mənim story şərəf lövbəsidir. Sən səhv hərəkət edirsən. Necə? Səhv hərəkət edirsən, səhv. Səhv hərəkət eləmirəm. Və qorxmursan ki, birdən şampan butulkası gələr. Yox, gələ bilməz. Polis qardaşlarım nə dayanır ki? Qardaşların? Yəni ona görə də sən də söymə. Polislər bilsə ki, sənə qardaş deyirsən, özüm sən elə içəri bu dəqiqə apararlar sən. Mən niyə aparlar ki? Mən dövlətimə qurban olub, millətimə qurban olaram. Niyə aparsınlar mənə ki? Qurban olaram prezidentimə. Yaltaq rejiminə keçsən, yaltaq. Yaltaq production. Sənə belə bir sual verim, qulaq as, bir dənə söz deyirəm sənə. Youtuberlərdən kimdən zəhlənir? Məndən başqa. Deməli, ilk üçlüyü sayın. Say, say. Bir Zevs. Ay, yox, mənim keçdən yəni ki, mən olsun. İki Zevs, üç Zevs. Hamı xoşuma gəldi, yəni youtuberlərdən. Yo, əslində bizdə youtuber yoxdur, ona görə yəni xoşuma gəlsə bir youtuber da olmayacaq. Yəni, hər bir dənə, 100 dənə, 200 dənə videosu izləyəndə bu saat özünə ad qoyur ki, mən youtuberəm. Ona görə mən onları youtuber saymadığım üçün heç zəhləm də getmir. Özüm ölüm, mən sənə heç bir sözünə razı olmazdım, amma həqiqətən bu sözünə razıyam. Amma baxmayaraq ki, sən özümə hörmət qoymursan, sən ümumiyyətlə yəni ki, bir həşəratsan da mən fikrimizə nə bilim. Nə sənsən, sən özümə nə hiss edirsən bu şey? Mən özümə kişi hiss edirəm. Bir dənə sən sual verin. Niyə ağlayırsan? Nə? Deyirəm ki, niyə ağlayırsan? Harda? Tutmadın temanı. Mənim izləyəcəm tutmuş temanı. Niyə ağlayırsan? Hə? O videoda? Yəni qəbul edirsən, yoxsa necə? Yox can, prosto mən deməli sevgilimdən ayrılanda, falanda dərddə oluram. Dərddə olanda da mənim video çəkməyim ağlıma gəlir. Ona görə, yəni heç kimə görə ağlamıram mən. Yəni, sevgilin kimsən? Trump-ı deyirsən?
Trump idi, ondan sonra Kim Jong-un olub, ondan sonra belə də olub biraz sevgililər. Trump'la ümumiyyətlə bizim münasibətlərimiz çox dərinə dayanır. Prosta Trump prezident olandan sonra tamamilə çaşdı getdi, ona görə ayrıldı. Sən ümumiyyətlə niyə yaşayırsan? Mən niyə yaşıram? Çünki mən xalqıma, ölkəmə lazımam. Prosta belə bir şey deyim, ha? Yaxşı, bura bax bir dənə. Qulaq as da bir. Videomu görəndə nə reaksiya vermişdin? Kişi kim? Kişi kim ola bilərsiz? Yani bir kadın kadın yok ha sen kadın demiyor musun? Kadınlar adını batırır. Yani bir toyuk olarak ne bileyim. Yani. Demeli böyle ilk videoya bakanda maraqlı geldi ki doğrudan mı Allah bir insan bu kadar çirkin yaratabilir. Ama sonra düşündüm ki bakma da indi görüp benim güzelliğime heyran olur. Çok tatlısın be. Seni gören herkes beğenmiş biliyor musun? Paxıllıq olub insandır da yani kıskana bilər güzelliğime. Sen ne güzelliğin var sence saçın ola bilər. Hələ saçın sən sarı idi deyəsən, ha? Qarı olub, sarı olub, yaşıl olub, göy olub, hamısı olub. Sarı mənim videomdan sonra oldu. Deyəsən fıskırdılar üstüne. Yo, fıskırtmayıblar, əzim, rəng qoymuşlar. Çılanqlıyıblar. Sponsorlarım rəng göndərmişlər, saçıma sarı rəng qoy, mən də qoydum. Sən sponsor duran var ya ki? Hə, həclər. Həc, layıblar, bu da başladı. Həcik. Şey, yaş qulaq. Mən var bir dənə, biraz seriyozdur, biraz kamera qarşı, biraz... Mənim var bir dənə, bizə dikdir. Biz kişi yoxşur da. Mən hər kişi yoxşuram. Mən il yarı... Biraz boynu belə, bura var bir dənə, ha, mənim var. Biraz boynu belə. Yazıblar ki, ailəm var. Həqiqətən sənin ailəm var, mənim maraqlıdır. Yoxsa sabın yayı yoxdur səni, küçələrdə elə fındıq ağacı kimi ora buraturlarsa. Yox əzim, yəni mənim öz evim, eşiyim, mən yəni küçələrdə olmuram. Zevs bilsəydi, o vaxtı Yunanistanın tanrısı olmazdı. Sən həqiqətən bilirsən ya ki Yunan tanrıları zədir. Yəni bilik var. Mən tarixdən universitet imtahanında 30-30 yazmışam əzizim. Yo halal sən inanaram. Prosta sən yaşayışı bitiribsən ona görə. Ya inanmıram. Mən bir də marojnamı yeyim sənə daha ondan daha çox. Ye ye ye. Sox xırtdəyvə kimi sox. Xırtdəyvə kimi də. Nəcan soxa bilirəm narahat olma. Ona daha bir də itələ də bir də. Nə? Bir də dibə kimi bir də loşqalı oldu da baxın. Ola demədim ola. Sən yaşayın, özünə sən get az sözü ver. Qulaq as, bir dənə söz deyirəm, sən mənə qulaq as, sən. Niyə beləsən sən? Necə? Belə deyək yani ki, əzgil fasam, deyirəm, belə fırtdıq kimi. Xoşun gəlmir məndən? Yo, sən nəyinə xoş, elə danışsan ki, tərəfat qoyaq qıraqa, sən o vaxt şəkilləri bir gördün, belə ki, oxşuyurdun. Hə, o vaxt oxşuyurdum, elə deyirəm. Sən o vaxt kişi oxşuyurdun, nə biraz? Yəni, biraz kişiliyi var idi. Yox, indi daha çox kişiyəm. İndi bak şərəf, şərəf məndə, qeyrət məndə, namus məndə. Allahın şahəsəriyəm, eməm. Nə sən nə? Allahın şahəsəriyəm. Sən Allah, Allahın adını dilbə gətirmə. Sən nə, mən həmişə Allahla iş görmüşəm. Estağfurullah. Orucumu tuturam, namazımı qılıram, mən həmişə Allahla iş görmüşəm. Ciddi sənsən, yoxsa zərəfat edirsən? Niyə ciddiyəm? Elə sən oruç tutmağın, namaz qılmağın şeydən bilinir. Bərbər videom var, he? Hansı? Bərbər. Deməyəcəm, deyin mi? Bərbər. Bərbər. Hansı bərbər? Hansı? Qaqaşın saçını qırxırsan, he? Boynunun arxasını vurur. Olsun, bana fərqi nədir ki? Yəni, namaz qılmağın var. Nə adiyyatı var? Valla, sizin için namaz zat düşmür. Mən 10 barmağımda 10 dənə mərifət var. Mənim hər orqanım bir işə yarayır. Sən də həcim var yoxsa yox? Məndə də o bax həcləri mən saxlayıram. Hələ qaldı həcləri mən saxlasın. Qulaq as, burdan taylarıva nə demək istəyirsən? Bu qardaşlarıva. Varaq sənə görə. Mən rəqib ola bilməz. Təzə cücərən yosunlar deyirəm ki, Azura rəqib ola bilməzsiniz. Çox göynən getməyin. Göynən gedirsiniz axırda itib qalırsınız göydə. Sən quşsan, nə olsun göynən gedirsən. Mən quş deyiləm, mən qartalam. Tərçə sən sən, tərçə. Qartalam mən. Qartalsan? Bax, burada da quş var. Xabibi tanıyırsan, Xabib Nurmagomedov. Hə, tanıyıram, Dağıstanlıdır deyəsən. Hə, xoşuma gəlir o? Yox, mən idmançıları sevmirəm. Ay, da pis oldum, gedim onda mən. Yox, ged... Mən o vaxtı 2 il sərbəst güləşlə məşğul oldum. Sərbəst güləşlə məşğul olubsan sən? Hə. Sənə həyat yıxıb, qalıb ələ... Mənə İspaniyadan təklif gəldi ki, sən bəs oralıq deyirsən, bəs sən gəl bura. Prosta mən dövlətimi, millətimi atanmadım. Çox yəni, sağ ol.
Değmez. Yani size göre kaldım ki sikim idmançılara motivasiya verim. Sənin kimi oturanda bir pipi saçı biraz uzak. Özüm ama toyuq oxuşsan. Prosto kaldı ki Trump söhbətinə. Mən Trump'ı Kim Chen'inlə aldatdım. Kim Chen'in şeydi de başka təklif edildi mən. Ondan sonra Trump da qıskandı. Dedi alınmaz bizdə. Getdi Shakira'nın sevgili oldu. Yani biz Varadzkoy aləmdə filan olmuruq. Biz həmişə siyasi işlərlə məşğul olmuşuq. Yani biz prezidentlərlə filan əlaqəmiz vardı. Biz belə... Bulası ya. Sən iş verənsən değil mi yətlər? İş ver işin geçsin. İş verənsən əngi? Yox. Prost, yani həyat fəlsəfən budur. İş ver işin geçsin. Kulağız, sen işimi verdirəcəksin onunla. Bir tane söz deyirəm sən. Neçə nəfər indiyə kimi polisə verib sən? Kişi kimi, alıq kişi kimi deyirəm. Kulağız, bak, sən nə deyim başlayayım? Mən oğlun kimi... Kişidir, kişi. Qadın, sen... qadın kimi deyəmirəm, qadınları alçatmış oram. Başa düşdün necə? Ona göre de kişidir, yüksəl. Yo, yo, elə deyim, gözü deyirəm, sən bir ad qoyacağım. Onlar toyuq deyim sən, toyuq. Sən mən qartaldır, şahindir. Sərçə, nəsə kulağız, ay sərçə. Elləmədə marojdan xırtdəyibə girəcək, aparacaqlar sənə. Yox can, problem deyil, mən xırtdəyibəcən çox şey sala bilirəm. Öyrəşib sənə, hə? İşimdə... Ya tatıbı göstər, tatıbı, tatıbı göstər bir dənə. Sərçə şəkildi, orada quşdur, kəpənəkdir. Qaranquş da o, qaranquş. Qaranquş, hə sən qaranquş, adımı tapdın özü. Qlas, qaranquş, neçə dənə polisə verib? Mənə qoşdur, bir dənə saçdır o. Bir dənə, neçə dənə indiyə ki polisə veribsən? Şəxsi həyatda yoxsa bu sosial mediyada? Ə, belə elə, o pişir. Az, bir 10 nəfər ancaq olub. Məzələrsən, hər videonda çırılırsan, onu polisə verdim, bunu polisə verdim. İzləyəcək yoldadır sanki. Mən görürəm ki, damara baxıb qanarım. Görürəm, bunun biraz imkanı var, hə, bunu polisə vermək olar ki, mənə də nəsə xeyri çatsın. Mən hər kəsib yoldan keçən deyilən ki, niyə polisə verim? Mənə xeyrim var onu polisə verib. Şərəfsiz deyilsin, deyil mi? Şərəfsizlik yox, əksinə dövlətimə xeyir verirəm. Mən çox vətənpərvər insanım, mən qurban olaram dövlətimə, qurban olaram millətimə. Məncə də sən qurban ol, özüm ölüm. Sən bizə necə, sən bizə necə, mən sənə deyim, müharibə zədə olanda sən qabağa verməyə lazımdır. Yox, yox, əstağfurullah, mən arxada qalıb əskərlərimizə motivasiya verməyəm, onların ehtiyaclarını ödəməliyəm. Savad məndə, ağıl məndə, gözəllik məndə, nə bilim... Möhtəşəm vücud, möhtəşəm ağıl, hər şey var da məndə. Boynu yoğunluq səndə. Qorxma, yemiyəcəm sən. Qəşirsir qalq, xoşuma gəlir. O vaxtı, o vaxtı, sərkərdələr güclü. Qulağı deşiblər, məsələn. Qulağı deşiblər. Hə. Nə ilə? Tapanca ilə. Tapanca ilə, məncə tapanca ilə deşərlər. Səncə alnıbın ortasını deşərlər. Saçın nə rəngdir sən belə? Turkuaz. Turquoise ne valla? Yaşınla mavinin ortası. İndi yaxşı belə deyim sən, bu storyda paylaşırsan, yenə paylaşırsan sən. Hə, mütləq paylaşmalıyam. Yəni cəmadı paylaşacaqsan da storyda. Təbii ki. Mən deyirəm ki, paylaşma. Məni söyləni paylaşıram həmişə. Mən söyləni əvvəlcə söyləşdirin edirəm, sonra paylaşıram. Qulaq da, bura var bir dənə, mən qulaq istəyirəm. Mən deyirəm ki, paylaşma. Mən sənin sözünə oturub durmuram ki. Sən otur dur da. Məsələn, hər adamın sözünü oturub durmuram. Yox, mən ciddiyəm, mən gedirəm. Mən paylaşmayız kimi təyindən belə. Yaxşı, ağıllı ol. Allah mənə səbir versin. Amin, hamıya səbir versin, mənə də biraz pul. Sən ümumiyyətlə YouTube-dan başqa işin gücün var? Var. Nə? Sən kimlə sındırmaq. Varalıs qoy gedirik, istərimiz.